Salam, hər vaxtınız xeyir olsun. Deməli, Bazelin vağzalındayım və burada reklam işləri gedir. Baxın, iki dənə gözəl qız, qəşəng. Greci, hallo. İki dənə gözəl qız, Pepsini reklam edirlər burada. Və pulsuz. Qəşəng, yəni pulsuz Pepsilər verirlər. Bax, Avropada, İsveçrədə mədəniyyət belədir, bax. Qızlara baxın, nə qəşəng qızlardır. Baxın, full, alet, full. Baxın, bir yeşik doludur və gəlib keçənlərə, bax belə, Pepsi paylayırlar, Hawaii. Avropa dağılır və Avropada vəziyyət çox gərgindir. Bitti, Zagildi. Alo, Azərbaycan. Alo, Azərbaycan. Azərbaycan. Türkay. Türkay? Türk müsünüz? Evet, Türk'üm. Ha, maşallah. Merhabalar. Merhabalar. Azərbaycanın burada selamlar olsun. Teşekkürler, sağ olun. Beğenin ve paylaşın. Bakın, Avrupa dağılır.